Mənim nəfəsim, mənim ürəyim. Mən sənin üçün necə darıxmışdım bir bilsən. Canım oğlum, ürəyim. Mən səninlə nəfəs alıram. Mən səninlə yaşayırım. Qoxuna qurban olum. Ay, mən necə darıxmışdım. Sən mənim canımsan, canım. Güneş? Güneş? Ne olur sana? Otaqdan çıxanda yaxşıydı. Ne oldu birdən-birə? Mətiş. Mən şoktan əmin. Mən bilmirəm ne inəyim, necə eləyim. Ay kız. De görüm ne olur da. Yenə bu ilan zəhərləyib səni. Mətiş, mətbəxə gedirdim. Gördüm Həcərlə Ayşə. Çimnazdan danışırlar. Nə danışırdılar? Mətiş. Hə? Həcər xala Ayşəyə deyirdi ki, nəsə bir şey eləyib bu çimnazın uşağını salmaq lazımdır. Təsəvvür eləyirsən. Başları qaçıb ödəyirsən bunların. Ama buralardan ne desen gözlemek olar. Ben başa düşünemeyim buralardan ne desen gözlemek olar. Ama bir canı necə qıymaq olar hə? Yazıq o çimnas həsrətlə uşağını gözləyir. Fikirləşirsən eğer onun uşağına bir şey olsa onu eyniyər. Ben başa düşə bilmirəm bir kadın bir kadına bunu necə eləyə bilər hə? Bir canı necə qıya bilər? Ne bileyim Güneş. Adam buna hiç fikir etmek bile istemir. Adam dehşete gelir. Bunlar nece adamlardı? Ben bilmirəm neyim. Ben çimnaza necə kömək eləyim bilmirəm. Ama sen ne eləyebilirsin? Güneş, ben bu adamlardan çok korkurum. Bence sen karışma, yaxşı. Sen onların işine karışma. Bence sen düz deyirsən, ama ben elimi kolumu sallayıp oturabilmərəm. Mən cazə verə bilmərəm ki, bir cana qıysınlar. Başa düşürüm. Sən də haqlısın. Ama Güneş, sən bu adamları tanıyırsan. Bax, Allah eləməmiş, sabah bir iş olsa, hamısı aradan çıxacaq, ortalıqda sən qalacaqsın. Hər şey sənin üstündə qalacaq. Düz deyirsən, Mətiş, düz deyirsən. Ama yox, mən nəsə bir şey eləməliyəm ki, çimnaza heç nə olmasın. Heç olmasa gözüm onun üstündə olsun ki, bir şey eləsələr qarşısını ala bilim. Nə deyim? Heç bilmirəm nə deyim. Amma Güneş, ehtiyatlı ol. Bax, mən qorxuram sənin üstündə qalsın.